Deməli, Cəlilabad şəhəri, Cəfəriyeva küçəsi, Azərbaycan küçəsinin kəsişmə yeri 5 mərtəbə binadır. Bugünkü gün Azərsuyun başı qarışıb. Xəbər yoxdur heç nədən. Azərsu kanal idarəsi. Lük gördüyünüz kimi. Lükün tutulması nəticəsində həyəti çirşab sular basıb. Lap yaxından göstərim. Heç kim maraqlanmır, heç kim gəlmir. Binanın həyətin bütün su basıb. Basmaqda da davam edir. Qurum sular hamısı, kanalizasiya suları hamısı aşırıb tökülür həyətin ortasına. Antisanitariya başa alıb gedir. Gördüyünüz kimi. Baxın. Hətta yeriməyə belə yol yoxdur. Baxın, bunlar nəyə baxırlar, hansı işlə məşğuldurlar. Gündəlik bunlar niyə dövlətin əmlakı mənimsəyirlər, maaş alırlar, mən bilmirəm.